Reala baxırsınız, biz hazırda əlaqələndirmə qərargahının nümayəndələri ilə birlikdə Ağdam şəhərindəyik və nümayəndələr Ağdam şəhərində Ağdam 2 yarım stansiyası ilə tanış oldular və yarım stansiyayla ətraflı məlumatı biz Azər Enerji Açıq Səhmdar Cəmiyyətinin şöbə rəisi Muxtar Mahmudov ilə söhbət aparacağıq. Muxtar müəllim, hoş gördük. Zəhmət olmasa bizə Ağdam 2 yarım stansiyası haqqında məlumat verərdiniz. İlk öncə məlumat verim ki, torpaqlarımız işğaldan azad edildikdən sonra ölkə başçısının tapşırıqlarına əsasən Azər Enerji ASC-də Qarabağ Enerji Strategiyası sənədi hazırlanmışdır ki, bu sənəd də öz növbəliyində işğaldan azad olunan zonalarda elektroenergetika infrastrukturunun yaradılmasını və Respublika Enerji Sisteminə inteqrasiyasını, həmçinin yaşıl enerji zonalarının inkişafını əhatə edir. Yaşıl Qarabağ Enerji Strategiyasına əsasən işğaldan azad edilən ərazilərdə hər bir rayon üzrə 110 kilovoltluq yarım stansiyalar tikilir. Bəzi rayonlarımızda artıq istismara verilib. Belə ki, Şuşada, Füzulidə, Şükürbəyli yarım stansiyaları artıq istismara verilib ölkə başçısının iştirakı ilə. Bundan əlavə Cəbrayıl, Qubatlı, Zəngilan rayonlarında bizim 110 kilovoltluq yarım stansiyaların tikintisi tam sürətlə davam eləməkdədir. Ağdam rayonunun gələcəkdə Qarabağ regional mərkəz olacağını nəzərə alaraq, artan güc tələbatını diqqətə gətirərək, biz Ağdam rayonu ərazisində 2 ədəd 135-10 kilovoltluq yarım stansiyanın tikintisinə başlamışıq. Hal-hazırda siz arxa fonda gördüyünüz Ağdam 2 yarım stansiyasıdır. 2x40 MV gücündə transformatorlarla təmin edilən yarım stansiya. Bundan əlavə Ağdam 1 yarım stansiyası da həmçinin 2x40 MV gücündə transformatorlar quraşdırılmışdır. Yarım stansiyanın bəslənmə sxemi üçün Xındırıstan yarım stansiyasından 40 kilometr uzunluğunda 110 kilovoltluq elektrik veriliş xətti çəkilmişdir. Bundan əlavə bizim hal-hazırda Laçın rayonunda yeni 135-10 kilovoltluq yarım stansiyanın tikintisi üçün zəruri hazırlıq işlərimiz yekunlaşıb, layihə sənədlərimiz hazırdır. Yəqin ki, yaxın günlərdə Laçın rayonunda da yeni yarım stansiyanın təməli qoyulacaq, işlərimiz başlanılacaqdır. Bundan əlavə ölkə başçısının tapşırıqlarına əsasən bilirsiniz ki, cənab prezident Qarabağ regionunu yaşıl enerji zonası kimi görmək barədə tapşırıqlar verib. Biz Laçın rayonu ərazisində Güləbirt su elektrik stansiyasını bərpa etmişik. Bildiyiniz kimi ölkə başçısının iştirakı ilə bu yarım stansiyanın açılışı olmuşdu. Bundan əlavə su qovuşan 1, su qovuşan 2 su elektrik stansiyaları da istismara hazır vəzifədə gətirilmişdi. Buyurun. Təşəkkür edirəm sizə, Muxtar müəllim. Qeyd edək ki, bizimlə canlı bağlantıda həm söhbət olan şəxs Muxtar Mahmudov idi, yəni Azər Enerji Açıq Səhmdar Cəmiyyətinin şöbə müdürü. Biz əlaqələndirmə qərargahının nümayəndələri ilə birlikdə Ağdama gəlmişik və onlar burada Ağdam 2 yarım stansiyası ilə tanış oldular. Yarım stansiya haqqında isə ətraflı məlumatı Muxtar Mahmudov təqdim elədi. Realı izləməkdə davam edin.